Qardaş ölkədə baş verən zəlzələdən əziyyət çəkənlərə humanitar yardımlar davam etdirilir. Türkiyəyə dəstək məqsədi ilə Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən fond tərəfindən qardaş ölkəyə növbəti dəfə humanitar yardım göndərildi. Bugün zəlzələ bölgəsinə uçan təyyarədə çadırlar və qızdırıcılar daxil olmaqla ümumilikdə 40 ton yük yola salınır. Heydər Əliyev Fondu faciənin ilk günündən qardaş ölkəyə öz dəstəyini göstərib. Birinci xanım Mehriban Əliyevanın göstərişi ilə bundan əvvəl fevralın 9-unda faciədən zərər çəkən şəxslər üçün müxtəlif dərman preparatları, tibbi ləvazimat və avadanlıqlar, isti geyimlər göndərilmişdi. Fevralın 11-də isə əlavə avadanlıqlar, qızdırıcısı olan çadırlar, generatorlar, istilik radiatorları, çöl üçün qızdırıcılar, dizel yanacaqlı kaloriferlər, həmçinin axtarış xilas etmişlərinə dəstək məqsədi ilə ləvazimat və avadanlıqlar yola salınıb. Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə vətəndaşlardan toplanan isti geyim və avadanlıqlar da artıq Türkiyəyə yola salınıb. Ayşəm Rüstəmova, Elvin Qəhrəmanov, Nuray Mustafa, ASTV Xəbər.